142'den bu məktub gəldi ki, gedin Mingəçevir şəhərində məşğulluğa, sizə orada iş verəcəklər. Mən də getdim məşğulluğa, ma dedilər ki, bir dəqiqə hara açıqdır ki, sizə biz iş verək. Kanalımıza müraciət edən Turan Əliyeva bildirir ki, Bərdə rayon qeydiyyatlı olsa da, hazırda Mingəçevir şəhərində yaşayır. Vətəndaş karantin dövründə 190 manat bir dəfəlik müavinət üçün müraciət etdiyini, lakin heç bir yerdə çalışmadığı və adına heç bir əmlak olmadığı halda ona imtina mesajı göndərildiyini bildirir. 190 ilə bağlı mesaj yolladım. Mənə dedilər ki, az təminatlı olmadığınıza görə sizə 190 verilmi. Mənim adıma da heç nə yoxdur. İçəridə də işləmirəm, nə aliment almıram. Bir dənə də 9 yaşında qızım var, tək ana gedirəm. May 142-dən bu məktub gəldi ki, gedin Mingəçevir şəhərində məşğulluğa, sizə orada iş verəcəklər. Mən də getdim məşğulluğa, ma dedilər ki, bir dəqiqə hara açıqdır ki, sizə biz iş verək. Onu sizə kim deyək, mən də məktubu da aparmışdım, dedilər ki, dedim ki, 142-dən bu məktub gəlib, bunu bir dedilər ki, gedin məşğulluğa. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və ona 190 manat bir dəfəlik müavinətin verilməsini xahiş edir. Cənab prezidentimizdən kömək istəyirəm, xahiş edirəm ondan, ma bir dəqiqə təzədən bir araşdırılsın, ma 190-ı verilsin.